Rus kadınla tanış olup aile kurdu. Bir kızlar dünyaya geldi. 90 yılı geldi burada toyladı. Rus hamile. Birinci Qarabağ müharibəsinə gedib vətən üçün döyüşdü və şəhid oldu. 15 kilometre piyada gedir ki, mən akşam saat 7'de döyüşe girməliyim. Qəhrəman oğullarımızdan biri. Kızı Rusiyada qaldı. Yani bir kəlmə sözü var idi ki, yani mən kızımı tapın. 34 ildən sonra ailə neymətin yeganə yadigarını tapmaq üçün səni axtarıram gəldi. Anamın da mənə bir vəsiyyəti olub. Oğlumun yeganə kızı Elenanın tapmağını sizə xahiş edirəm. Bilmirəm o xəbər sizi necə təsirləndirəcək, amma bugün səni axtarıram da.